Mən Elşən Həziyev, 34 yaşım var. Hal-hazırda Azərbaycan Respublikası Dövlət Neft Fondunun İnvestisiya Departamentinin Daşınmaz Əmlak Şöbəsinin müdürüyəm. Mən 2-ci yüksəliş müsabiqəsinin qaliblərindən biriyəm. İnvestisiyanın ən təməl məsələlərdən biri uzun müddətli investisiyadır. Hər kəsin özünə məxsus ideyası olması onu daha da irəli çəkən amillərdən biridir. Sizə bir sualım odur ki, hansı sahəyə investisiya eləyərdiniz? Mən istəyərdim ki, investisiyanı moda sahəsinə eləyim. Gənclərin öz həyat yollarını tapmasında daim özlərində işləmək, özünü inkişaf etdirməkdir. 2x2, 19 yanvar, saat 17'de.